Hörmətli izləyicilər, bir neçə gün əvvəl Bərdə şəhərində Şəhid Pərvin Əlizadə adına küçənin gecə işıqlanmasının zülmət olması barədə məlumat vermişdik. Yəni bu işıq dirəklərinin işləməməsi, təhlükəli olması barədə sizinlə bir sujet paylaşmışdıq. Bugün artıq adiyyəti qurumlar işə başlayıbdır. Söz gedən küçədə elektrik dirəkləri, bərpa işləri aparılır, yanmış lampalar yenisi ilə əvəz edilir. Və ümid edirik ki, artıq şəhərin bu istiqamətində gecə işıqlanması aydın şəkildə olacaqdır. Bu, həqiqətən də bizi çox sevindirir. İctimailəşdirdiyimiz məsələ, problem öz həllini tapdı. Adiyyəti qurumlara da öz təşəkkürümüzü bildirdik ki, məsələni ictimailəşdirdikdən dərhal sonra artıq adiyyəti qurumlar işə başlayır. Dostlar, bir neçə gün əvvəl şəhərin bu hissəsində gecə işıqlanmasının olmaması ilə bağlı video kadrlar təqdim etmişdik sizə Bərdə TV olaraq. İndi gördüyünüz kimi artıq Şəhid Pərvin Əlizadə adına olan küçənin gecə işıqlanması bərpa edilib. İndi işıq dirəklərində